tehdit alırıq gecənin əsas iki döyüşünə. Alqışları görün. Döyüşə dəvət olunur. 62 kilogram çəki dərəcəsində. Fərhad Zamanov. Ve onun rəqibi Elgün Kırmızı küncün sahibi 20 yaşlı, 1 metr 75 santimetr boylu, 3 kat Respublika çempiyonu, Bakı çempiyonu, 4 peçəkar döyüşdə 1 qalibiyyəti, 3 məğlubiyyəti olan Şəmkir döyüş klubunun təmsilcisi Fərhad Zamanov. Ve onun rəqibi, göçüncün sahibi, 24 yaşlı, 1 metr 68 santimetr boylu, kadetler üzrə, güləş növü üzrə Avropa üçüncüsü, grappling üzrə Azərbaycan çempionu, 2 peşəkar döyüşdə 2 qalibiyyəti olan Qəbələ döyüş klubunun təmsilcisi Elgün Həmzəyev. Birinci round.